Demek kardeş, papıra qar qar geldik, çıxdı papı bizim qəbirstanlığın qapısı. Allah cəmi qəbirstanlığı əhlinə rəhmət eləsin. Bu Noruzlunun qəbirstanlığıdır kardeşler. İndi gedirik qabağa çəkəcəyik. Bu da bizim aymama, qəbirstanlığa girən yolumuz, barısı, darvazası. Bu da qəbirstanlığın ki. İslam, söz vermişdim, gəldik. Quran haqqı heç zat yoxdur qardaş. Yadında daxilini səfər səndən gəlmişdik, yoxdur o qəbirstanlığı, yoxdur. İslam, Quran haqqı məhliyə də girə bilmədik. Yani məhli elə şəldi, gətirən adam girmədi. Səhk deyil, Makan eviniz adını sizinki çəkərdim oradan. Çox istəyərdim, Yaməddin gilin evini edim, Feruz gillərin. O Yaməddin əziyyət çoxdur. Ataş giliz adı çəkək idim hamısın. Prost girəmədi. Bu yenilikdə dəyərliyi də. Deyə yol gedir, Rüstamov Azər Rüstamovlu 1988-də rəhmət eylədi. Rüstamov Azər. Dolxanova Mehriban. Daim ora köhnə qəbirlərdir, bura nə ilk təzələr verdiydi. Bir de Qaradaş, rəhmətli Rüzvan Gülləyin qardaşı idi. Bak görsün ne yersin, bu da, bu da bizim qəbirlərimizdir, baxın. Görün, alçaqlar, vicdansızlar qəbirləri nə günə qoyub. Hamı, hə? Hə? Dör, nə günə qoyublar ya qəbirlərimizi? Allah pulların evini yıxsın. Hiçbir gün bura kenar olmuş, hansı? Yox, ha. Zamanov, Fərhad, Əloğlu. Zamanov, yəqin bu Fərhad. Qardaş, şeydir, nədir? Zamanov, Nəcəf Əloğlu, Allah rəhmət eləsin. Nəcəf dayı. Nəcəf dayının qəbri. Zamanova, Hamilə. Mənim babamın nənəm qəbri burada olmalıdır. Azər, bunların evi yıxılsın, Azər. Dəyin, görmək. Bir dəqiqə dəyin. Baxın, ay canım, görün qəbirlərimiz nə gündədir. Alçaqlar cındırlar, təmiz söküblər. Mən, bircə dəqiqə. Bu kim idi ki? Sonra. Haqq verdiyi var sonra. Allah rəhmət eləsin. Salam əleyküm qardaşlar. Bu bizim qəbirstanlıqdır. Qardaşlar. Bax, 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 bax. Baxın. Bax. Hamısı qəbirlər. Hamısı köhnə qəbirlərdir. Təzə qəbirzad yoxdur. Üstündə yazı da yoxdur. Hamısı latınca yazılıbdır. Yəni, heç bir cürə tanımaq olmur, kimsə inciməsin. İnciməsin ki, nəyəsə şeydir.
Kardeşler, bak qəbirlərimiz buradadır hamısı. Amma bir dənə məhlimli şey yoxdur kardeş. Bak, Dolxan, Dolxanov Dolxan. Ondan sonra çoxunun üstü yoxdur. Çoxlarının üstü yoxdur ki, adım bir məhlim eləyək. Bak, Misirin kişinin oturduğu yer. Ondan sonra Şah Pakizə Şah Məmməd qızı. Bir dənə bu qalıb. Tapdım. Bax, bax, qardaşlar, heç zat yoxdur. Heç nə. Qırıq-qırıqdır. Heç nə yoxdur, qardaşlar. Allah bunların evini yıxsın. Hamısını dağıdıbdılar. Allah bunların bəlasını versin. Bax, burada bir məhlimli bir şey yoxdur ki, oxuyaq. Yoxdur, qardaş. Bu kimdir? Görünmür ha. Yoxdur. Bunların Allah bunların evini yıxsın. Qəbrin daşınla dağılıbdılar. Bu kimdir? Oxunmur. Oxunmur qardaşlar, oxunmur. Vallahi billahi oxunmur. Cancıyarım. Vəziyyət o qədər ağırdı ki, oxunmur. Məmməd. Nəcəf kişi. Yığı Sadiq. Fərhad. İlkar Arvad. Deyə buradan söyləyər Sadiq. Şundan. Yoxdur qardaşlar, vallahi yoxdur. Bax, bu da Sadiq qardaşımızdır. Qəbirsanlığın torpağından yığır. Yığırıq, müşoxlayaq. Qardaş, dırnaqları ilə bu kişinin oğlu əziyyət çəkir. Allah bunun atası Cəmil kişiyə qəni-qəni rəhmət eləsin. Əziyyət çəkir. Bax, bir müşox yığırıq qəbirsanlığın torpağından. Yəni, gətirəcəyik orada. Kim yaxındadırsa. Sadiq, onu yığır. Allah, unutur, mən yığım. Hə. Hər yə bir avuş, yəni əzizlərinin üstünə verməyə gətiririk. Allah hamının ölənlərinə rəhmət eləsin. Ekskavator qazır. Hə. Da bəs dənə edəcək, hə? Qoy dənə, belə olsa o qədər adam gələcək. Hə, qardaş. Yoxdur. Altı yırtıqdır, şey. Hə, o deyir Nəcəf dayınımdır. Nəysə, sağ olun qardaşlar. Gələn görüşlərə kimi. Hə. Allah hamıya qəni-qəni rəhmət eləsin. Azərdi. Hə, bax, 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 bax. Ha. Bax, bu da ki, Noruzunun torpağıdır. Qəbirsanlıqdır. Ha. Çıxdıq da biz buradan. Vaxtımız tamam oldu. Çıxdıq, qardaşlar. Allah bütün ölülərimizə rəhmət eləsin.